ailə haqqında danışaq. Hamıya vacib və zəruri bir mövzudur. Hamı üçün. Bugündən başlayaraq inşallah bir neçə söhbət ərzində ailə münasibətləri haqqında danışmaq istəyirəm bu xütbələrdə. Bir adam atasına və ya anasına bir yaxşılıq eləsin. Ata ananın ürəyində sevinc var. Şad oldu oğlumun, qızımın bu hərəkətindən. Ata ürəyində desin ki, Allah sənə kömək olsun. Hədis var ki, bu dua qayıtmaz. Bu dua qəbuldur. Zamin də Allah. Ata sevinib, şad olsun. Ana sevinsin, şad olsun. O halda övladı dua eləsin. O duanın qayıtmaq ehtimalı yoxdur. O dua qəbuldur. Nə qədər ata ananı sağdır ki, itirənlər təəssüf getiriblər. Təəssüf baxımdan ki, savab əldən çıxıb, yoxsa Allahın təqdirinə təəssüf demirik. Nə qədər ata ananı sağdırsa, qədrini bilin, orada əldə etdiyinizi heç yerdə əldə eləyə bilməzsiniz. Bak, gedib doğrudan da bizdə indi adət olmayıb, başqa xalqlarda var, atanın əlindən öpəsən, nə bilim mən, nə qədər bacarırsan xidmət göstərəsən, heç nəylə ölçülmür. Deyirdi, günahlarım çoxdur, gəldi Peyğəmbərə dedi, necə bağışlanım, buyurdu, ged anava xidmət elə. Dedi, anam rəhmətə gedib, dedi, xalam var, dedi, bəli, dedi, ged ona xidmət elə. O gedəndə baxdı, təəssüflə Peyğəmbər buyurdu ki, kəş anası sağ olaydı. Yəni, anaya, atıya xidmət çox mühüm məsələdir. Ailədə bax, bu qədər mənəvi tərəqqi var. Heç bir çətinliyi də yoxdur, asandı. Həyat yoldaşı onsuz da bir-birindən danışa bilir. Niyyəti Allaha xatır olsun, 5-10 dəqiqə danışsın etikafdan üstündür. Məhrəm olan qadınları sevindirmək Allah ən uca dərəcə verir. Ata ananı şad eləmək ki, dərəcəsi nədir, mən dərk eləyə bilmərəm, duası ata ananın qəbul olur. Nuraniyyət var ailə münasibətlərində. Çünki insan özü ilə mübarizə aparır ailədə. Hədisdə var, mümin kişi ilə münafiq kişinin fərqi budur. Münafiq bilirsiniz də nədir? Münafiq ən pis adamlardan biridir. O adamdır ki, özünü imanını göstərir, ürəyində kafirdir. Bu barədə surə var Quranda, münafiqun surəsi. Buyurur, mümin kişi ilə münafiq kişinin fərqi budur. Mümin ailəsi xoşladığı yeməyi yiyər. Münafiq ailəsini məcbur eləyər bu xoşladığı yeməyi yesinlər. Görün, nə qədər incəliklər var. O qədər fironluq eləyir ki, hamı deyir ki, bu cənab nə istəyir ondan yiyəcək. Bu çıxır evdən göstərişlər verir, gedir. Hamı da zövqünü buna uyğunlaşdırmalıdır. Mən demirəm, qadın həyat yoldaşının sevdiyi yeməyi pişirməsin, amma onu sevə-sevə eləsin. Özü könül xoşluğu ilə ki, nə istəyirsən pişirim, onun qorxusundan yox. Onun qorxusundan yox. Hamı zövqünü buna uyğunlaşdırsın. Bu münafiq əlamətidir, hədis buyurur. Görün, hansı xırdalıqlara qədər toxunur. Özünlə mübarizə apar ki, ailənin istəklərinə uyğunlaş. Sən belə eləyəndə o da başlayacaq sən. İndi bir-birinə təklif edirsin. Sən deyəcəksən, yox, sən istədiyin yeməyi pişir. O deyəcək, yox, sən deyən nə istəyirsən. Bu yaxşıdır, yoxsa sən əmr eləyəsən, göstəriş verəsən və deyəsən, mən kişiyəm. Belə fəxrlə də deyəsən ki, mənim bunda deyil. Xoşluqla, könül xoşluğu ilə insanlar bir-birinə ailədə xidmət göstərir. Hünər bundadır. Yumruqla ailə idarə eləmək hünər deyil. Valla hünər deyil. Fədakarlıq əsasında ailə idarə olunsun. İstəklər toqquşanda ailədə güzəşt eləməyi bacarsınlar. Bu çox mühüm məsələdir. Ailənin xüsusi qayda qanunlar var. Necə məscidə girirsən, ədəblər var. Həccə gedirsən, gəlir cəmaat bizdən soruşur ki, Allah görənə də görməyəndə də qismət eləsin. Soruşur ki, həccə gedirəm, qaydaları mənə başa salın. Biri deyir, Kərbəlaya gedirəm, hansı əməllər eləyim? Məşhədə gedirəm, neyinim, bizə gəlib sual verirlər. Kəş biri gəlib soruşardı ki, ailədə qaydalar hansıdır, ailədə necə eləyim, nəyi necə eləyim? Ki, xeyli göstərişlərimiz var. Hansı əməllər eləyim? Fürsətdən insan istifadə eləsin,
Savablardan biri budur ki, ataya, ana uşağının üzündən öpür, hər öpməsinə bir dərəcə yüksəlir cənnətdə. Görürsünüz, rahatdır. Mən öz Allahın rəhmətinə bax, öz övladımı öpəcəm, Allah da mənə dərəcə verəcək. Bir dəfə bir dərəcə, iki dəfə iki dərəcə. Övlada, üzündən övladını öpdüyücə dərəcələri artır cənnətdə. Ailənin idarə olmasının qayda qanunları var. Öyrənən yoxdur. Ailəyə lazımı dəyər vermir. Ona görə evdar qadın təhqir sayılır. Amma evdar, ailə o qədər dəyərli olmalıdır ki, evdar qadın rütbəsi özü bir yüksək rütbə olmalıdır ki, filan kəs o hörmətə layiq olmalıdır ki, evdar qadındır. Mən demirəm qadın təhsil almasın, ictimai iş görməsin, ya çalışmasın, onlar olsun. Amma evdarlığı ayrıca bir məqam sayılsın qadın üçün. Bunlarla yanaşı. Evdarlıq ayrıca bir mövqe sayılsın. Ən hörmətli insanlar cəmiyyətdə evdar analar olsun. Bunu mən şişirtmək üçün demirəm, ailə o qədər önəmlidir ki, ailənin önəmini, əhəmiyyətini başa düşsək, evdarlığın da dəyərini bilərik ki, nə qədər hörmətə layiqdir. Qadın başqa işlər görə bilər, amma onun ailədə olan xidməti o işlərdən az deyil ki, çoxdur. Savabı, dəyəri, qiyməti. Necə ibadətlər biz yerinə yetiririk, hərəmiz bir qədər savab qazanırıq da, hamımızın dərəcəmiz eyni deyil. Ailə də belədir, savab məkanıdır. Kim nə qədər qazandı? Biri ailə münasibətlərindən 100 qazanır, biri 50, biri 30, biri 40, biri də itirir. Ailə Allaha yaxınlaşdıran ən gözəl vasitələrdən biridir. Hədislər çox yer ayırır. Kişi evə daxil olub, hədis buyurur ki, İlk növbədə xanım onu qarşılamalı və ona öz hörmətini, məhəbbətini ifadə eləməlidir. Bilməm, niyə deyir qadın? Ya, insan psixologiyasını yəqin tanıyıb da əhl-i beyt. Çünki Allah yaradıb insanı tanıyır, onlara da məlumat verib. Deməli, burada nəsə var. İndi gedib psixologlara da müraciət eləsək, deyəcəklər ki, qadının ilk addım atması, kişi evə daxil olanda onu sevindirən, onu xoşhal edən hərəkət eləməsi daha müsbət təsir qoyur. Yoxsa kişi gəlib evə daxil olub, qadın öz işindədir, heç xəbər yoxdur kim gəldi, kim getdi. Uşaq da öz işində, qadın da öz işində, yox. Kişi evə daxil oldu, ana ilk dəfə ilk olaraq reaksiya verməlidir, gəlməlidir, onu qarşılamalıdır. Nə işi varsa əlindən qoy, uşaq da görür axı bunu. Uşaq ehtiram öyrənir, anadan öyrənir. Sonra bilirsiniz, həm ataya ehtiram, həm imama ehtiram. Bir qəribə məsələdir. Belə bir psixoloji məqam var. Ailədə ata hörmətlidirsə, uşaqlar əlinin vilayətinə daha çox bağlanır. Görün, nə qədər incə məqam var. Ona görə xalqı əlinin vilayətindən ayırmaq üçün əlinin əleyhinə təbliğat aparmırlar. Başqa şəkildə, ailədə kişinin dəyəri düşdüsə, cəmiyyətdə vilayətin dəyəri düşür. Əhl-i beytə, imama bağlılığın dərəcəsi azalır. Çox sıx bağlı məsələlərdir bir-birinə.